keçirildi. Və 1-ci sinifə bizim cəmi 2 1-ci sinifimiz açılıb, 1A və 1B olmaqla hər sinifimizdə 22 nəfər şagird komplektləşir. İlki tədris ili ilə müqayisə elədikdə 2016-17-ci tədris ili məktəbimiz üçün əvvəlki illərə nisbətən daha bir uğurlu olub və əlbəttə bizim gözləntilərimiz daha yüksəkdir. 51 nəfər məzunumuzdan 5 nəfər 500-dən yuxarı, hətta 550-dən yuxarı nəticə göstərməklə cəmi 17 nəfər şagirdimiz ali məktəbin tələbə sadını qazanır. Bu sizin öz adın şagirdlərinizə və tezə gələn öncələrə nələr arzulayar? Mən arzu edirəm ki, onlar bu məktəb ailə birliyinin müsbət mənada göstəricisi olsunlar. Əsil vətənpərvər övlad kimi yetişsinlər. Qoy bizim körpə fidanlarımıza bu bilik günü xeyirli olsun. Qoy onlar zaman sürətlə keçir. Zaman keçəndən sonra onlar